Və birinci mərhələ ki, dəyişməyi özündə hiss etməsidir, bu ilkin mərhələ idi. Yəni, sən artıq narahat olduğu hiss edirsən və həkmə müraciət edirsən. İkinci mərhələ nədən ibarətdir? Bu həkim xəstənin misalı ilə ta sona qədər bunu tətbiq eləyə gedəcək. Artıq həkmə müraciət edibsən. İkinci mərhələ müşarətədir. Müşarətə bu mənadadır ki, artıq sən, həkim sənə müəyyən dərmanlar yazır. Gündə iki dəfə yeməkdən öncə. Əgər bir dəfə açsan təsir olmayacaq. Əgər yeməkdən öncədirsə, sonra açsan təsir olmayacaq. Yəni, vaxtı-vaxtında, məsələn, yeməkdən bir saat, müşarətə, yəni deyilən qaydada əgər əməl eləsən, səndə təsir olacaq. Əgər deyilən qaydada əməl eləməsən, səndə təsiri olmayacaq. Və sən də artıq dəyişməyi hiss edibsən və düzəlməyə çalışırsan, Allaha üz tutub, istiğfar eləyib tövbə eləyirsən, təhəkimlər həkmi olan Allahın hüzuruna gəlibsən və orada şərt kəsirsən və bilirsən ki, hər bir danışdığın söz, hər bir baxdığın baxışda Allah kiramən katibin ayədə var. Mələklər, Suri Qaf ayə 18-də nə buyurur? Ma yelfizimin qovlin illə lədeyhi raqibun atiddi. Ağzından hər çıxan sözü yazan sağ-sol çiynində mələklər var. Müşarətə budur ki, hər qarşıya gələn etdiyin yaxşı və ya pis əməllər hamısı qeydin. Bunu bildin. Üçüncü mərhələ müraqibədir. Məsələn, müşarətiyə neçə misal vurmaq olar? Yəni, müraqibəni də tətbiq edib başa düşmək üçün. Məsələn, yolda surət tabloları vardır. Məsələn, deyək, bizim bu aeroport yolunda 120-dir, əgər 10 keçiddir, 131 olanda artıq indi mobil rabitə sivilizasiya biz dövründə, əsrində yaşayırıq. 131 sürəndə telefonu SMS radarla görürsən, sürəti açdığına görə 10 manat cərimə gəlir, düz. Demək, sən bilirsən ki, yolun sürəti 120-dir. Müşaritə, şərti, qaydanı bilirsən. Əgər ondan kənar bərk sürürdünsə, o məsafədən kənarda, ora yaxınlaşanda müraqəbə, özün-özünə nəzarət edirsən. Sənə böyrdən kimsə zəng vurub demir ki, bax, 120-dən artıq, artıq müraqəbə, özün-özünə nəzarət edirsən. Və deməli, sən günahın nə olduğunu bilirsən, Allahın hüzuruna gəlibsənsə, günah anında, nəfs ilə baş-başa qalanda, heç kim olmayanda, xəlvətdə özün-özünə nəzarət eləməlisən. Artıq orada sənin üzərində nəzarətçi yoxdur. Əl-müraqəbə, yəni özün-özünə nəzarət etməklə nəfsi islah eləyə bilərsən. Əgər özün-özünə nəzarət eləməsən, cəmaat içərisində mümkündür özü kontrol eləyəsən. Yəni, əl və təsbih alasan, zikir eləyəsən, bunları eləyə bilərsən. Amma təklikdə naməhrəm olasan, olasan şeytan vəsvəs eləyə, heç kim olmaya, özün-özünə nəzarət eləməsən, nəfsin islahından söz gedə bilməz. Və üçüncü mərhələ ki, müraqəbə idi, dördüncü mərhələ mühasəbədir. Sən artıq yatanda bir 5 dəqiqə özünə vaxt ayıracaqsan. Gör gün ərzi, gün çıxandan gün batana, ya yuxudan durandan yatmağa ki hazırlaşırsan, ha? Bu yatana qədər Allahın razılığını əldə edəcək nələr eləmirsən, Allahın qəzəbinə səbəb olacaq nələr eləmirsən. Gör xeyrin çoxdur, yoxsa ziyanın, əməl, xeyrül əməl çoxdur, yoxsa pis etdiyin əməllər. İnanın, əgər biz nəfsimizi hər axşam yatmazdan öncə hesab kitab etmiş olsa, əgər bir neçə gün pis əməlimiz, Allahın qəzəbinə səbəb olan əməlimiz çoxluq təşkil etsə də belə, amma hər gün növbəti gün biz onu azaltmağa, bəlkə sıfırlamağa, yox etməyə belə müvəffəq olarıq. Amma biz özümüz özümüzü mühasibə etmirik və yalnız və yalnız öz yaxşı cəhətlərimizi görüb, pis, nöqsanlı cəhətlərimizi görməməzlikdən gəlirik və çalışmalıyıq ki, biz bunlara diqqət edək.